Ötən həftə dünyada 3 milyon 600 minə yaxın insan koronavirusa yoluxub. 51 mindən çox COVID xəstəsi vəfat edib. Bu barədə Dünya Səhiyyə Təşkilatının həftəlik bülletinində məlumat verilir. Əvvəlki həftə ilə müqayisədə yeni yoluxma və ölüm halları 6% artıb. Ümumiyyətlə, yoluxmalar artıq bir aydan çoxdur ki, artım dinamikası nümayiş etdirir. Bu baxımdan Avropada vəziyyət daha pisdir. Dünyadakı sutkalıq yoluxmaların təxminən 67% qoca qitənin payına düşür. Daha dəqiq ifadə etsək, Avropada xəstəliyin yayılması 11% yüksəlib. Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus yenə də koronavirusa qarşı vaksinlərin paylanmasında balansın dəhşətli dərəcədə pozulduğuna diqqət çəkib. Onun sözlərinə görə, indiyədək dünyada 7,3 milyarddan çox vaksin istifadə olunub, lakin bu preparatların təxminən 70% cəmi 10 ölkənin payına düşüb. Ghebreyesus bildirib ki, hazırda planetin demək olar ki, 40% tam peyvənd olunub, Afrikada isə bu göstərici cəmi 6% təşkil edir. Təşkilat rəhbərinin sözlərinə görə, COVID-19 testləri və müalicə vasitələrinin paylanmasında da eyni dərəcədə qeyri-bərabərliyi müşahidə olunur. Tedros Adhanom Ghebreyesus ilin sonuna dək bütün ölkələrdə əhalinin azı 40%-nin peyvənd olunması ilə bağlı qoyulmuş hədəfi də xatırladı. Baş direktor bunun üçün 11 milyard doza vaksinə ehtiyac olduğunu qeyd edib. O, aşağı və orta gəlirli ölkələrdə vaksin istehsalını əhəmiyyətli dərəcədə artırmağa çağırıb. Fərdə Abbasova, xəbərlər.